Abzas Media abunə sistemi ilə işləmir. Onun hazırladığı məhsulların daimi alıcıları yoxdur. Sərbəst oxucular üçün də kod sistemi tətbiq etməyib. Reportun araşdırmasına görə Abzas Media informasiyalarını ödənişsiz təqdim edir. Saytda elan, reklam, bir sözlə normal KİV qurumu üçün qazanc gətirən digər bir element də görünmür. Həm milli, həm də beynəlxalq standartlar KİV qurumlarının maliyyələşməsi üçün fərqli mənbə tanımır. Beynəlxalq sənədlərdə qeyd edilir ki, normal fəaliyyət göstərən kİV qurumunun leqitim maliyyə mənbəyi reklam və elanlardır. Maliyyəsinin ən azı 75% reklam və elandan formalaşmalıdır ki, müstəqil fəaliyyət göstərə bilsin. Digər 25% isə satışdan, abunədən, iyanələrdən, qrantlardan, təsisçinin yardımından və s. qaynaqlardan formalaşmalıdır. Əgər bunların heç biri yoxdursa, abzas medianın maliyyə mənbəyi hardan formalaşır? İlkin şübhələr də buradan qaynaqlanır. Abzas Media qrupunun heç bir şəffaf maliyyə qaynağı yoxdur. Əgər stabil maliyyə qaynağı yoxdusa, redaksiya ofisinin icarəsi, işçilərin əmək haqqı fondu, texnika avadanlıqlar təminatı və digər xərclər üçün zəruri olan vəsait hansı mənbədən ödənilir? Əlavə edək ki, Abzas Media ölkədəki kivilərdən daha təminatlı görünür. Diqqət yetirək. Saytın direktoru xarici ölkəyə səfər edərkən, baş redaktor isə xarici ölkədən səfərdən qaydarkən saxlanılıb xəbərlərdə yazılır. Bu cür təminatlı fəaliyyət üçün yetərli maliyyə olması zəruridir. Ad çəkilən xərclər bir yana, hüquq mühafizə orqanlarının saytın redaksiyasından götürüb sənədləşdirdikləri 40 min avro vəsait hardandır? Redaksiya rəhbərliyi gündəlik zəruri xərcləri ödeyə bilirsə, istədiyi va xarici ölkələrə səfər edirsə, hətta ehtiyata 40 min avro vəsait saxlaya bilirsə, deməli onun stabil maliyyə qaynağı mövcuddur. Amma Hansı Məmməd ki, gözünü ümid bu qədər maliyyəni Abzas mediaya təmannasız ötürür. Nə marağı var. Ağ saytın heç normal oxucusu da yoxdur. Oxucu qıtlığını nəzərə alaraq saytın üzərində ümmi sayğac da yerləşdirilməyib ki, ictimai rəydə təsir imkanlarının olmadığı görünməsin. İş ondadır ki, Abzas Media'nın nə sahibləri, nə də müdafiəçiləri bu suala toxunmurlar. Sanki normal bir halmış kimi üzərindən keçirlər. Qrant şəbəkəsinin üzvü olan təşkilatlar Heç bir dəyiqiləşdirmə aparmadan bəyanatlar yayılır. Abzas Mediyanın güvə müstəqil kif qurumu olduğunu, direktor Ülvi Həsənlənin də "Mən həqiqəti yazdığına görə həbs edildiyini" bildirirlər. Sərhədsiz reportyorlar operativ şəkildə bəyanat yayaraq bunu müstəqil mediaya təziz kimi qiymətləndirib. Müdafiə bəyanatlarında iddia olunur ki, "Güvə Abzas Media ölkədəki korrupsiya hallarını araşdırdığı üçün susdurulub". Soruşan yoxdur ki, özü korrupsiya və ya rüşvət içində batmış Qeyri-leqal fondlardan maliyyələşən bir-kif qurumu korrupsiya hallarını necə araşdırır? Abzas Media hansı maliyyə qaynağına söykənərək müstəqil fəaliyyət göstərə bilər? Amma cavabsız qalan suallar təkcə Abzas Mediyanın redaksiyası ilə bağlı deyil. Onun müdafiə prosesində də diqqət çəkən nüanslar üzə çıxır. Ölkədə qondarma kif qurumlarının jurnalistlərin istintaqa cəlb edilməsi halı ilk dəfə baş vermir, amma onların heç birində indiki qədər mütəşəkkil müdafiə işi qurulmayıb. Amerikanın səsi Türan İnformasiya Agentliyi, Toplum TV və digər şəbəkə üzləri gecə-gündüz demədən təbliğat aparırlar. Abzas Mediany müstəqil və peşəkar kif qurumu kimi təqdim edilirlər. İşə radikal müxalifətçilər də qatılıblar. Milli Şura, Xalq Cəphəsi partiyası və digərləri bəyanat yayaraq Gülvəsənlinin saxlanılmasını müstəqil mətiyə baskı kimi dəyərləndiriblər. Görünən budur ki, çox tələsirlər. İstintaqa aparan rəsmi orqanların rəyini gözləmədən şərhlər verirlər. Nədən həyecanlanıblar? Nə itmək istəyirlər? Onları narahat edən məsələ Abzas mediyanın taleyi deyil. Sabah bir gün onun bənzərində başqa bir kif qurumu yaradıb öz sıralarına qata, yollarına davam edə bilərlər. Problem bu deyil. Narahatlıq doğuran məsələ Abzas mediyanın ittiham olunduğu mövzudadır. İstintaq prosesində Abzas mediyanın Qərb institutlarından küllü miqdarda maliyyə vəsaiti aldığı müəyyən edilib. Sıralarında USAID, People in Need, Evromedia Group və digərləri var. Alınan vəsait qeydiyyatsız olaraq ölkəyə gətirilib. Qeyri-leqal formada reallaşdırılıb. Maliyyələşmədə açsız kartlardan da istifadə olunub. Qeyd edək ki, ABŞ-ə başda olmaqla qərb mərkəzləri Azərbaycanda geniş agentura şəbəkəsi qurublar. İz izdarmaq üçün onların adını civ qurumu, QHT siyasi partiya qoyublar. Yəni öz agentlərini məsuliyyətdən yayındırmaq üçün hüquqi platforma yaradıblar. Grant vermək adı altında onlar üçün qanuni maliyyə mənbəyi təmin ediblər. Azərbaycan 2000-ci ildən başlayaraq bu şəbəkənin qismən ifşa edib, zərərsizləşdirmək üçün qanunvericiliyi yeniləyib. 2014-cü ildə qrant alma prosedurlarını sərtləşdirib, digər zəruri tədbirlər görüb. İndi bəlli olur ki, Azərbaycan ehtiyat tədbirləri gördüyü kimi, qranş şəbəkəsində çevik tərpənib. Qeyri-leqal vəsaitin ölkəyə gətirilib agentura şəbəkəsinə çatdırılması üçün son 6 il ərzində tamamilə yeni metodlardan istifadə edib. Məsələn, Norveçin Azərbaycanlı keçmiş səfiri Steinar Gil 2003-2005-ci illərdə qanunları pozduğuna, siyasi proseslərə açıq müdaxilə etdiyinə görə Azərbaycandan qovulub. Onun himayəsində olan fondların fəaliyyəti isə dayandırılıb. Amma bu gün bəlli olur ki, Norveç fondları Azərbaycandan zahirən getsələr də, burdakı fəaliyyətlərini davam etdiriblər. Abzas medianı maliyyələşdiriblər. Amma heç bir alda, heç bir yerdə görünməyiblər. Adları çəkilməyib. Yəni, yüzdə useid görünür. Alt qatda işi Norveç fondları işləyir. Belə fondların sayı çoxdur. Onların maliyyələştirdikləri, daha doğrusu, qanunsuz vəsait çatdırdıqları təşkilatların da sayıları çoxdur. Abzas mediyanın üzərində açılmış istintaq işi bütün bu dolaşıq proseslərə aydınlıq gətirəcək. Çox güman ki, işin bir ucundan müdafiəçi təşkilatlara qədər uzanacaq. Narahatlıq bu məqamdan qaynaqlanır. Həyəcan keçirirlər, tələsirlər, təzyiq edib prosesi dayandırmaq istəyirlər.